Ay, gardan. Neye hazır açtın? Bundan ulduzlar ne mənaya gəlir? Postun ulduzu. Hə də, bu masonlar nə deyir? Yoxsa 5 dənə ulduz, 5 dənə iştirakçını bildirir. Al, Çempionlar Liqasıdır o. Edin, nədirsə də indi. Vay, bütün iştirakçıların bu adlarını yazmışam. Aiddir, Orxandır, Elxandır, Qaraqandır, Prometedir. Kimsə qalmayıb. Alyans, qızın adı Alyans idi deyəsən. Onu da şey deyim. Hostun açıqlaması nədir, mənası? Onu bir dənə öyrən bəsdir. O ən asanda odur, burad. Hava, ot, su, taxta. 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 Təbiətdə taxılan. Taxılan yoxsa tapılan. Təbiətdə tapılan. Taxtadır. Taxta harada məzələyəsə. Təbiətdə. Taxta burdadır, bax, gözümün qabağında. Hə, stol isə. Dəyərli izləyicilər, qaralamanın bugünkü qonağı, rapi dinləməyə təzə başlayanlar üçün Orxan Zeynallı, hostçular üçün aid. Bizə görə isə Orxan bəydir. Hoş gəlmisiniz. Hoş gördük. Necəsiniz? Əla. Çox yaxşı. Orxan Zeynallı hər vətən həsrəti çəkəndə gəlib konsert verib qayıdır. Çox gözəl. Allah hər kəsə belə lüks həyat nəsib eləsin. Hər gələndə təsadüfən düşür, yoxsa beynində bir fikir olur, gəlim də konsert verim. Valla, mən cəmi 2 dəfə gəlmişəm, bu niyə çox görməyəm? Əkizlər bürcü erkəkləri sanki çox manipulativ. Manipulyativ deyək. Sonra şimdi görün, Orxan Zeynallı, Haluk Bilginer də belədir. Manipulyasiya edir. Valla, Haluk Bilginerin nömrəsi yoxdur məndə. Biz onu tapa bilmədiyik deyə sizdən soruşuruq. Mən qonaq çağırmış, Haluk yox idi, Orxan gəlib, ebi yox. Əksinə, Haluk Bilginer daha yaxındır, Türkiyədədir. Mən manipulyativ deyiləm. Manipulyativ olsaydım, konsertdə 6000 yox, 20000 adam yığardım. Hələ ki işləyirəm bunun üzərində. Orxan Zeynallı da konsertdə mahnıların yarısını cəmaata oxudu. Olsun, yaxşı eləyir biznes beyni. Cem Yılmaz demiş, bütün sirri bozdun. Ya, bütün sırrı bozdun ya! Aid nə vaxt Orxan Zeynallı oldu. Burada nə vaxt oldu? 2012-ci ilin sonu haradasa. Artıq hiss elədim ki, host dağıldı, host fəaliyyətimi bitirdi mart ayında. Ondan sonra mənim bir dənə son konsertim oldu, səhv eləmişsə, dekabr ayında. 2012-də dünya dağılasıydı, dağılmadı. Mən də onun qabaq oldu, yoxsa? Mən də dedim ki, aid olaraq ölmək istəyirəm. Dünya dağılmadı, heç olmasa aidi qoyaq bu ölüm tanrısı falan məsələlərini. Daha pozitiv yanaşaq həyata. Ona görə də öz hatırlayadım. Host qrupdur, Aidin əsl adı Qaraqandır, Orxan Zeynallı da başqa reperdir, plus Aidlə əmi oğludurlar deyəsən. Sən əzbərləmişdir. Valla, məncə dostumuz Game of Thrones serialına baxmasın. Orada ad vəbşə çoxdur. Dəli olar yəni. Burada iki adın arasında baş çıxara bilmirsə, yəni o çox ona əziyyət olar. Orxan Zeynallının məşhur olduğunu keçən il Clubhouse-da özündən soruşub öyrənmişdir. Olub elə bir şey. Yaxşı cavab vermişəm yəqin ki, inandıra bilmişəmsə, nə xoş gəlmişsə. Asan xidmətin reklamı. Yox, bu əslində çox maraqlı bir hadisə idi. Mən Bakıya gələndə, uzun illərdən sonra, mənim burada böyün hesabım yox idi. Və konsertlər edirdik, yəni mən artıq fiziki şəxs olaraq qeydiyyatdan keçməli idim. Getmişdim asan xidmətə, adi bir vətəndaş olaraq qeydiyyatdan keçməyə. Mənə fotoqraflar yaxınlaşdı ki, sizin şəkilinizi çəkək ki, siz burada böyün alırsınız. Mən dedim, okey, alaq. Sonra elə oldu ki, asan xidmət onu öz Facebookunda pullu reklama qoydu. Bütün ölkəyə yanmağa başladılar. Yəni, mənim bundan xəbərim yox idi, amma nəticə etibarilə orada yanlış bir şey yoxdur. Mən həqiqətən böyün alırdım, böyün açdırdım. Yox, başlığında maraqlı bir şey yoxdur. Biraz da qalsa, reklamlarına da çəkiləcək. Elə başa düşürlər, yəqin sizə bir ödənişi olunub asan xidmətdən yaradasa. Ona görə də şey kimi deyir, səs verməyə gələnlər kimi deyir, əldə verə deyir. Təəssüf ki, ödəniş olmayıb, amma ödəniş olsa, yaxşı şərtlər olsa, reklamlarına da çəkilərim, canlı da varım. Orxan Zeynallı 2 həftə Bakıda qalsa, Rövşən Binə qədi ilə fit edəcək adam. Valla, Bakıda toplam artıq 4 ay qalmışam, hələ fit çıxmayıb. Görək də, bəlkə biraz uzun qalsa. Rövşən Binə qədilib. Mən eşitmişəm o adı, tam dəqiq bilmirəm kimdir. Biraz belə aşağılayıcı formada yazıblar o adamın adını. Mən biraz tam da xoşlanmıram bu cür şeyi. Amma hər kimdirsə, hal-hazırda duetim yoxdur. Rövşən Binə qədili hər aktual məsələdə bir dənə musiqili meyxana çıxardan insandır. Haa, bildim. Onda mənim aktual konsertlərimə mahnı həsr eləmədiyinə görə onu qınayırıq. İndi məni maraqlandıran sual nə idi, bu videonu nəyə görə qoydum? Siz gedəndə Amerikaya buna oxşar bir hal yaşanıb, məsələn, getdiyiniz yerdə ya haradasa, məsələn, oradakı reperlərə, qaqa, bu bizim 5 il qabaq yazdığım hekayə mahnısıdır, yəni nəsə, belə bir şey olur. Mən düşünmürəm ki, oradakı reperlərə hekayə mahnısı maraqlı olar ilk növbədə. Amma orada, belə deyim də, rəqəmləri görəndə və hansısa konsert görüntüləri, məsəl üçün, köhnə olsun bu izdihamlı konsertlərin və yaxud da YouTube-da 1-2 milyon baxış olanda, onlar sənə belə baxılar ki, sən niyə milyoner deyilsən. Amerikada, məsəl üçün,
mən olduğum ilk dövrlərdə ekspert də oradaydı və uzun illərdir ki Elmir də oradadır, dəyirman. Məsələn Elmir deyir ki mən iş yoldaşlarıma deyəndə ki mənim Kulio ilə duetim var, az qalır qabağıma xalça sərsinlər. Amma heç bizdə bəlkə də çox adam unudub ki dəyirman Kulio ilə dueti var. Yəni biraz daha xoşdur. Orxan bəy. Buyur. İlk sualımız belədir ki, az rapdə ən bəyəndiyiniz trek... Sən ne şey, kim başladı mıydın? Talih yollar kim başladı belədir ki? Az rapdə ən bəyəndiyiniz trek hansıdır? Öz treklərinizi çıxırıq, hostun treklərini çıxırıq. Mən bununla bağlı iki cavab verə bilərəm. Bir, uşaqlıqda fanat olduğum dövrlərdə, bu Əlşad Xosanın heç kəs əbədi deyil trekidir. Amma özümün artıq fəaliyyətdə olduğum dövrlərdə, belə deyək də, həmkarlar tərəfindən çıxmış çox gözəl treklər var. İlk ağlıma gələn ekspertin və bir də trekidir. Haqqınızda yayılan ən absurd şayə hansı olub? Mənim haqqımda çox da şayə məncə yoxdur. Host vaxtı çox var idi. Host vaxtı var idi, mən bir iki dənəsini seçmişəm özüm üçün istifadə bilməsəm. Hə, yəni belə bizim hansısa milyardlıq şirkətlər tərəfindən maliyyələşdirdiyimizlə bağlı şayələr var idi və biz bunu avtobusa gedəndə oxuyurduq. Biz biraz üzürdü bu məsələ ki, yəni bu nə cür maliyyələşmədir yəni? Maliyyələşmə desə mən albom pulsuz bayramda cavab. Yəni o biraz bizi üzürdü ki, o pulları kimsə harasa göndərirsə niyə bizə çatmır? Qısa konkret host masondur deyirlər, çox işdir. Hə, yəni o vaxtı çox idi, amma sonra elədi ki, mənim bütün mahnılarım bütün həyatımdandır deyə orada şayəyə yer qoymamışam. İçim çölüm hər şey orada ortalıqdadır belə pis çıxmasın. Bir dənəsi var, o vaxt mən öyrənmişdim. O hələ də mənim beynimdə qalıb. Aid, o vaxt aid deyirdilər. Bir dənə kurs açıb, 40-50 nəfər ərgənləri yığır başına və dərs keçir. Rap necə deyilməlidir? Və aydın o vaxt özünə rap öyrənən lazım idi. Mən özüm də gəlmək istədim və tapa bilmirdim ki, bu kurs hardadır, bu şayə hardan yaranır. Biz şəhərdə bizə vizitka vermişdilər, host rap kursları və biz, mən, Qaraqan, o vaxt bizim müxtəlif layihələrdə prodüserimiz yəni Emin əfəndi. Biz üçümüz getmişdik o kursa ki, yəni biz... Bizə öyrədik. Biz gəlmişik və bunu sonra davam eləmək istəyirdik. İstəyirdi dəyirmanı çağıraq, bütün tanış edirik, hamımız bir yerdə gedək. Çox dedik ki, belə uzatmayaq, amma belə özümüz getdik. Bir dənə qaqaş idi, mənə gəl psixoloji problemli bir dənə oğlan idi. Yəni, həqiqi mənada. Ona görə biz biraz yazığımız gəldi, çox da şey eləmədik. Yəni, getdik ki, adam kurs açıb, küçədə flyer paylayır. Bilmirəm, yəqin ki, rap öyrədirdilər. Biz getdik, yəni, öyrənəmədik, işin axıra kimi də qaldıq belə. Mən bir nəfər tapmışdım. Bilirəm ki, bu qaqaş yalancıdır da, yəni danışığından çox hiss olunur. Dedim, mən getmişəm aydın yəni. Deyirəm, nə qədər? Aylıq 50 manat dedi, nə dedi? Yəni, o vaxt üçün də 50 manat normal bir pul idi. Aylıq 50 manat, bir ay getdim, nə öyrəndin? Heç nə, bir dənə şey öyrətdi. A, A, B, A stilində yazmalısan. Yəni, qafiyəni bir dənə öyrədik ki, A, A, B, A. Yəni, bunu yəni, aydın yana getmədən də öyrənə bilərsən. O kursu kim açıb? Şeirlə, qəzəllə maraqlansan bilərsən. 50 manatları kim yığıbsa, halal eləmirəm. Keçən növbədir. İnflasiya nəzərə alaraq gətirib qaytarsın pulunu, xahiş edirəm. Gev tapıb şey deyirəm, deyirəm. Maraqlanma Allah. İndiki dəyəri ilə qaytarsın. Hə, indiki dəyəri, yəni 50 manat. İndi açsaydınız elə bir aylıq nə qədər qoyardınız? Valla, yəni mən özümü kiməsə rap öyrədəcək statusda hesab eləmirəm. Çox da maraqlı deyil mənə. Amma kurs açsam yəqin ki, baha qoyaram ki, hər adam gələ bilməsin. Gələ bilməsin deyə. Bəs kasıb, amma istedadlı uşaqlar, yəni batsınlar da. Yox, kasıb istedadlı uşaqlara müəllim lazım deyil. Necə ki, mən vaxt ilə kasıb istedadlı idim, müəllimsiz bu yerlərə gəlmişəm. Da sənə qapaq olsun, tamam elə. Çox sağ olun gəldiyiniz üçün. Hamıdan gizlin utanaraq qulaq astığınız mahnı hansı? Məsəl üçün, mən ara sıra bir çox adam bunu bu müasir musiqi ilə məşğul olanlar bir nəsə belə utanmaq kimi göstərir, bu meyxana sahəsi. Mən amma böyük məmnuniyyətlə YouTube-da, düzdür son 1-2 ildir ki, o baş verməyib, amma əvvəl daha çox olurdu ki, dəyişmələrə qulaq asırdım. 2013-14-ün dəyişmələri daha çox. 12 Hövsan Toy Qırğın dəyişmələri var. Hə, bax, o, elə də olurdu yazırdım, yəni, qızıl atvetlər falan. Görünməzlik iksiri içsəydiniz, nəyə dəyişmək istəyərdiniz? Ərgənlik dövrəndə standart ideyalar idi. Kimisə... Hər ədə fərqli cürdü fantaziyalar. Hamam otağına girmək falan, yəni bununla limitlənirdi o dövrlərdə. İndi yəqin ki, daha qlobal nələrsə adamın marağına gəlir. Məsəl üçün, Metanın ofisinə gedib orada nələrsə baxmaq, öyrənmək istəyərdim ki, bunlar nə orada, nə hoqqa verirlər. Mənə çox maraqlı olardı, məsəl üçün, NASA-ya getmək. Ki, mən orada heç kim görməsin, görüm o bizə təqdim olunan informasiyalar neçə faizə həqiqətdir. Hə, bu mənə məsəl üçün maraqlı olardı. Amma yəni ki, biraz da yaşı artdıqca elə o ərgənlikdəki fikirlərə qayıdır. Axırlara baxıram. Hamımızda. Bir yaşa kimi idi rafa. Bir günlük hansı məşhurda yer dəyişmək istəyərdiniz? Və niyə? Bir günlük mən yəqin ki, hansısa futbolçu ilə yerimi dəyişərdim. Futbolçu olduğu dövrlərdə Beckhamın yerində olmaq istəyərdim. O şeyə görə? Yox, Victoria Beckhamla görüşdüyünə görə yox. 2002-ci ildə Argentina ilə oyunda həm Beckham olmaq istəyərdim. Ondan əlavə mənə çox maraqlı olardı həmçinin bir günlük Eminem-in yerində olmaq və baxmaq ki, bu insanın beynində nə baş verir ki, o cür qəliz, sxemli
milli qafiyələri fikirləşir, hansı ki ingilis dilində olsa da 4 fərqli məna verir bütün cümlə. Yəqin ki beynim yanar, qaydanda da özümə gələ bilmərəm. Host məsələn sadəcə bir rap qrupu deyildi. Ən azından bizim üçün. Məsəl üçün belə bir misal verim. Şəhərdə o dövrdə kimsə yaxınlaşıb dəyirmançılar bir-birinə abrat necəsən dəyirmançılar belə bir yaxınlaşmırdı. Hostçularda var idi. Necə deyim bir əskər kimi, bir talpa kimi belə hamı bir-birinin arxasında dayanırdı, fırlanırdı. İndi bu qabaqdan düşünülərək belə yaradılmışdı. Yəni sözlər yoxsa məsəl üçün host məşhur olmaq üçün bu ideologiyadan istifadə elədi yoxsa sadəcə mahnılar yazıldı sonradan belə formalaşdı? Yox, bizdə birinci ideologiya var idi. Sonra musiqi yarandı. Toplam 20 nəfərlik bir əhatəmiz var idi, qızla oğlanla. Bunlara öz təsirini göstərirdi. Yəni, hostun özü yaranmamış, əslində belə bir fikir ideologiya var idi. Partilər eləyirdik, əylənirdik. Sırf əyləncəyə fokuslanma bir şey idi. Sonra elə oldu ki, onsuz da illərdir ki, Qaraqan özü üçün treklər yazırdı. Yəni biz hamımız rap ilə belə deyək də nəfəs alırdıq. Sonra elə oldu ki, artıq yəni Elxan mahnıları çoxaldı. Sonra o bir uşaqlar arada özləri üçün yazmağa başladı. Biz qərar gəldik belə bir alyans yaradaq. Mehdə ilə tanış olduq. Yəni bu hekayəni zaten bütün hostçular bilir. Yəni bu deyək ki, musiqi o ideologiyanın ətrafında toplanmışdı. Bunun əsas katalizatorlarından biri Elxanın kitabı olmuşdu, A kitabı. Ki orada o birləşmələr falan, yəni bu roman şəklində təqdim olunmuşdu bunun strukturu. Həmçinin də o vaxt elə bir dövr idi ki, bu 92, 93, 94 təvəllüd uşaqlarda bütün dünyada bir dalğa var idi. Bu birləşmə, cərəyan dalğaları. O vaxtı Avropada qotlar məşhur, məşhur idi. Emo-lar var idi. Slipknot-lar var idi. Slipknot-un cərəyan kimi fanatları var idi. Linkin Park-ın cərəyan kimi fanatları var idi. Belə deyək də, yəni biz sadəcə münbit torpağa vaxtında düşmüş bir toxum idi ki, oradan nəsə yetişə bildi. Yəni, indi onu kimsə eləsə, hostdan da yaxşı eləsə, bu alınmayacaq. Çünki bu heç kimə maraqlı deyil artıq. Hə? Yəni Instagram var, Facebook var, heç kim parkda yığışası deyil. Yəni bu dövr gedib artıq. Amma onda elə bil ki, bu ehtiyac var idi ki, biz insanların əhatə dairəsi limitli idi. Yəni sənin sinif yoldaşın var, məhəllə uşağın var, başqa adamla sən harda tanış ola bilərsən? İnternetin elə bir başladığı dövrdə də host yarandı, biz forum yaratdıq və mikrorayonda oturan, o yaşayan hansısa qaqaş, Yasamalda oturan, yaşayan hansısa adamla düşüncələrə üstə gəldi, onlar dostlaşmağa başladılar və o dostluq artıq hansı məktəb, universitet və yaxud məhəllə üzərindən yox, host adlı bir məfhum üzərindən oldu. Ki günü bugünə qədər də artıq üstündən 15-16 il keçib, həmin insanların artıq 30-lardadır. Bir ailə qruplar, bir şirkət rəhbərdir falan. Harasa gedirsən, bir çox yaradıcı sferalar, daha çox reklam, kino, biznes, yəni bu sahələrdə çox görürsən ki, hostçudur bir neçə nəfər. O vaxt forumda tanışıblar 16 yaşda, indi şirkət qruplar. Yəni bu bir növ şəbəkə rolunu oynamışdı və hər şey orqanik şəkildə baş vermişdi. Yəni nəsə cızılmış bir plan deyil idi. Yəni təxminlər var idi. Bu miqyasları yəqin ki, heç birimiz gözləmirdik. Məni yetərincə aydınladın və bəzi hostçular da məncə maraqlı idi bu cavab. Ona görə məncə onları da aydınlatdı. Dəyirman yoxsa host? Host, təbii ki. Biletlə gələn dinləyici yoxsa dəvətnamə ilə? Biletlə gələn. 100%. Aid yoxsa Orxan Zeynalov? Orxan Zeynalov. Old school yoxsa new? Old school. Hüseyin Dəliyə yoxsa Eşad Xosə? Eşad Xosə. Heç bir fikirləşmədən cavab verir hamısına. Kəllə-kəlləyə yoxsa mən də varam? Kəllə-kəlləyə. Hekayəm yoxsa karusel? Karusel. Amerika yoxsa Azərbaycan? Azərbaycan demək, heç kimsə mi qəbul eləməyəcək bu cavabı? Okey, pas. Bir şansım var. Özü gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı deyib. Yox, buraları götürməyədi, oradan hara? Hər iki ölkənin mənim üçün dəyərləri var, amma 30 neçə yaşa çatanda sənin kökün daha dəyərli olmağa başlayır. Azərbaycana mənə bağlayan daha çox şey var. Hərfimiz? Q hərfi. Q hərfi. Uşaq vaxtı nə olmaq istəyirdiniz? Qanmırdım deyə ağlıma çox yaxşı fikirlər gəlmirdi, amma o sual verəndə biznesmen deyirdim. Film çəksəydiniz adı nə olardı? Heç elə bir fikir olmuyor ki, nə vaxtsa film çəkərəm. Qarada qırmızı. Bu qısa yoldan... Olsa da cavab verdi əsas. Ən çox nədən qorxursunuz? Qaranlıqdır, min çox sadə olacaq. Qara qan desin. Qan içində boğulub ölməkdən. Bəs özünüzdə sevdiyiniz xüsusiyyət nədir? Qırmızılıq. Kimsəsiz adaya düşsəz yanınıza alacağınız üç şey nədir? Aha, buyurun. Gözlərin cavabları. Qılınc. Sağ qalmaq üçün lazımdır təbii. Kimsəsiz adada. Heyvanı götürə bilər. Bilərsən, hər şeydən olar. Qızıl balıq, ac qalmamaq üçün. Qızıl balıq desə kuryerdir. Bir də ola bilər, qalyan var. Musiqiyə qalsın. Cərimə yazan yox, bir şey yox, radar yox. Adanı kəşf eləmək üçün yaxşı var yani. Yaşınız neçədir? Sizə əvvəldə verdim, mən itis ol. 40-dan 6 çıxandı. Adınız nə qoyulsa istəyərdiniz? Qoyulub da artıq. Yaşa. Burada eynək lazım, yox, bu efektlə. Dost çevrənizdə ən çox nədən söhbət edirsiniz? Qələbədən. Əgər qrupun adı host olmasaydı, nə ola bilərdi? Qaraqan və dostları. Qarolama da ola bilər əslində. İndi isə verilişimizin son hissəsində Orxan bəy...
Rimanoyu paylayacak. Yok, bizde de şeyler olmuyor. Çok sağ olun. Sonunda bir siz teşekkür edelim biz. Bayanınızda uğurlar. Bol donaklı, bol gülüşlü, bol ne arzulur. Samsun'dan bol olsun. Ümit edelim sıkılmadı. Sol yani sollar sizi sıkmadı, verişinizi sıkmadı. Yok, her şey çok güzel oldu. Tebrik ediyorum.